Salam qızı. Salam. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Ağcabədi rayonu Üçsaylı tam orta məktəbinin qabalcıq və nümunəvi şagirdi İskəndərova Fəridə Mehman qızı ilin yaxşı şagirdi Fəxri Fərmanı ilə təltif olunur. Təbrik edirik, uğurların bol olsun inşallah. Həmişə atana, anana layiqli evlad olasınız. Arzu edirik, ən yüksək şəhadətlərə layiq olasınız. Çox sağ olun, minnətdarım. Buyurun. Salam kızı. Sağ. Biz geldik, kapınızı döydük, bizi hoş karşıladınız. Allah köməyiniz olsun, çok sağ olun deyirik. Ve biz sizi tanıyırıq. Əməkdaşlıq eləmişik, məktəbdən adlarınızı götürüb, jurnalımızda dərc edib yayımlamışıq. Ve biz istəyirik ki, bizim YouTube kanalının izləyiciləri, Facebook, Instagramların izləyiciləri sizin öz dilinizdən sizi tanısınlar. Buyurun, özünüz barədə məlumat verin. Ağcabədi rayonu. Üç sayılı tam orta məktəbin 3B sinif şagirdi İskəndərova Fəridə Mehman qızı. Çox sağ ol. Qızı, bir müddət bundan qabaq yəqin ki yadında qalıb bizim əməkdaşlarımız məktəbdə istedadlı əlaçı şagirdləri seçiblər. Onlardan da biri sizsiz, düzdür mü? Bəli. Bəs sizin sinifdə seçilməyən şagirdlərimiz də var. Onlara buradan nə tövsiyə, nə deyərdiniz ki, oxusunlar, dərslərində aktiv olsunlar? Siz həmişə kitab oxuyun. Çünki mən bu kitab oxumuşam, bu səviyyə çatmışam. Yəni, savadlı olub bu səviyyə çatmalısınız. Hə, çox sağ ol. Qızı, ən çox belə deyək, sevdiyin dərslər, hansı dərslərdir? Riyaziyyat dərsi, Azərbaycan dərsi, bir də həyat bilgisi. Aha. Bax, ondan başqa bir neçə fənlərimiz var, düzdür mü? Bax, imminli, məhz sizin sevdiyiniz, seçdiyiniz fənlər bu üç dənədir. Nədən irəli gəlir o? Mənim müəlliməm, Aynur Qulayeva müəlliməm, riyaziyyatı bizə daha asan, bütün hər şeyi bizə daha asan başa salır. Çətin misalları, məsələləri daha asan başa salır. Ona görə mən riyaziyyatı xoşlayıram. Azərbaycanda həmkini həyat bilgisi. Bildim. Ən çox da sevdiyin müəllimlər hansılardır? Aynur Qulayeva və Günar müəllim. Aha. Neçə müəllimən var sənin? Mənim neçə müəllimim? 8. Aha, 8 müəllimdən ikisinin adını çəkdiniz. Bax, bu səbəb nədən irəli gəlir? Nəyə görə məhz ikisinin adını çəkirsiniz? Çünki Aynur Qulayeva mənim sinif rəhbərimdir. O birinci sinifdə mənim əziyyətimi çəkir, hələ də çəkir. Mən Günar müəllimimi isə ingilis dili müəllimimdir. Onu da o da mən ingilis dili daha asan başa salır, ona görə. Aynur müəllimə, Günar müəllimə başda olmaq şərti ilə bütün müəllimlər kollektivinə burdan nə deyərsiniz? Çox sağ olun ki, məni bu səviyyəyə çatdırdınız. Aha. Qızı, məktəb vaxtından bax uğurların, nailiyyətlərin, təşəkkürnamələrin var, tərifnamələrin var. Bunları nə tərəfindən, kim tərəfindən, necə olub əldə eləmisən? Mən tərəfnaməni və təşəkkürnamələri sınaq imtahanlarına getmişəm, oradan almışam. Bəs bax, indi hal-hazırda hamı bilir ki, dərs yoxdur, məktəblər bağlanıb. Bax, məktəb vaxtı məktəbdə gedirsən, müəllimlər dərs keçir, evə gəlirsən, məsələn, dərslərini edirsən, düzdür mü? Bəli. Boş vaxtlar, belə deyək, azudə vaxtların olur. Boş vaxtlarında nə işlə məşğul olursan? Kitab oxuyuram və rəsim çəkirəm. Başqa nə iş görürsən? Ev işlərində atana, anana, nənənə, nəsə kömək edirsən, yoxsa? Bəli. Musiqi dinləyərsən, yəqin ki, rəsim çəkərsən, belə şeylər məşğul olursan da, düzdür mü? Aha. Bəs yaxşı, sənin hobbin, marağın, sevgi nəyədir? Mənim marağım ancaq dərsədir, çünki dərs məni bu səviyyə çatdırır. Bəs həyatda özünə ideal seçmisən, yəni deyirsən ki, indi 3-cü sinifdə oxuyuram, mən böyüyəndə, məsələn, atam kim olum, anam kim olum, hansısa müəllimim kimi olum, məndə belə
az yaşlılara ders keçeyim, ne neyim? Belə bir şeyler fikrindən keçir. Yani hansı müəllimə oxşama, belə deyə tanımışlara, həyatda ideal olaraq özünə kimi seçmisən? Mən sinif rəhbərimə aynı qılıyorum. Aha. Bax, məsələn, sən istəsən, belə deyək də, öz fikrində həyatda ideal, yəni kim oxşamaq. Bax, mən, məsələn, sizin şükürallah atanız, ananız, nənəniz, digər qohumlarınız var. Bax, Aynur müəllimə deyirsiz ki, oxşamaq istəyirəm. Bu, nədən irəli gəlir məhz Aynur müəllimə kim olmaq istəyirsiniz? Aynur müəllimə bizə əziyyətimizi çəkib, indi də çəkir. Çünki o mənim sinif rəhbərimdir və həmişə onu çox istəməliyəm. Aha. Bəs böyüyəndə nə olmaq istəyərsən? Müəllimə. O peşəni, o sənəti niyə seçmisən? Çünki müəllimlik mənə daha xoş gəlir, xoşlayıram. Sən özün bilsən də müəllimlik ağır sənətdir, çətin peşədir. Yəni şagirdləri sən deyirsən müəllimə olan müddətdə istəyirsən mi səndə dərs keçdiyin şagirdlər hardasa böyük institutlardan, yəni hardansa səsi gəlsin. Bəli. Fəxr eləyəsən ondan. Bəli. Aha. Qızı, demək biz Çağdaş Təhsil redaksiyası adından başda Vüsal müəllim olmaqla, Tərlan xanım olmaqla sizlərə dərslərinizdə uğurlar, müvəffəqiyyətlər arzu edirik. Arzu edirik ki, ən yüksək adlara layiq olasınız. Yəni, bugünkü gündə hal-hazırda görürsünüz, Çağdaş Təhsil redaksiyasının işçisindən də biri bizi yaxınlaşıb burada sizdən intervyu götürürük. Və yenə də bir daha təbrik edirik sizləri. Uğurlarınız bol olsun inşallah. Çox sağ olun. Və siz tərəfindən bizim redaksiya nə demək istəyərsiniz Çağdaş Təhsil redaksiyasına? Mən onu deyə bilərəm ki, Çağdaş Təhsil redaksiyası həmişə mənə jurnal verib, indi isə məndə yüksəkliyə çıxarır və istəyirəm ki, öbür uşaqları da yüksəkliyə çıxarsınlar. İnşallah. Çox sağ ol, Allah köməyiniz olsun, Allah canını sağ eləsin. Çox sağ ol. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Ağcabədi rayonunun 11 saylı tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Hüseynov Elcan Niyamətdin oğlu ilin yaxşı şagirdi fəxri fərmanı ilə təltif olunur. Təbrik edirik, uğurların bol olsun inşallah, arzu edirik ən yüksək hədəflərə layiq olasan, vətəninə, elinə, obana, bütün valideynlərinə layiqli evlad olasan. Çox sağ olun. Biz gəldik, sizin qapını döydük, sizin atan bizi çox gözəl qarşıladı, çox sağ olun, minnətdarlığımızı bildirdik və biz sizi tanıyırıq. Biz istəyirik ki, bizim Instagram, Facebook, YouTube kanallarında izləyən tamaşaçılarımız da sizi belə deyək, geniş şəkildə tanısın. Özünüz barədə məlumat verərdiniz, rəhmət olmasa. Mən Hüseynov Elcan Niyamətdin oğlu, Ağcabədi rayon Məmməd Aranlı adına 11 saylı tam orta məktəbin 8-ci sinifin şagirdi. Bir müddət bundan qabaq, demək əməkdaşlarınız olun məktəbdə, orada istedadlı əlaat şagirdlər seçilir və onlar arasında siz də varsınız. Və hər bir şagird bildiyiniz kimi seçilmir. Və hansı ki, o seçilməyən şagirdlərə buradan nə deyə bilərsiniz? Həmin seçilməyən şagirdlərə demək istəyirəm ki, inşallah onlar da bu zirviyə gəlsin, onlar da oxusunlar. Hər hansısa bir universitetin bitirib böyük bir vəzifədə işləsinlər. Sənin yəqin ki, məktəbdə ən çox sevdiyin hansısa fən var? Hansılar da olar? Azərbaycan dili. Başqa fən? Kimya da olur, amma ən çox sevdiyim Azərbaycan dili. Məhz niyə Azərbaycan dili, digər fənlər yox? Ən çox Azərbaycan dili müəllimi mənlə məşğul olub. Oxumağımın ən böyük şey, səbəbkarı o olub, həmin müəllimim, Zoya müəllim o olub. Ona görə də ən sevdiyim. Və başqa hansı müəllimləri çox sevirsən? Zoya müəllimədir, bir də kimya müəllimi
Səidə müəllimə. Doya müəllimə nə müəllimən olur? Azərbaycan dili. Böyük sinifdə də belə deyək. Bəs sənin əziyyətini çəkən müəllimə kim olub? Birinci sinifdən sənə belə deyək, ruçka tutmağı öyrədən müəllimə. Nübar müəllimə olub. Ona burdan nə deyərdin? Ona demək istəyirəm ki, o indi hal-hazırda işdən çıxıb, işləmir, müəllim işləmir. Amma indi ona demək istəyirəm ki, o bizi yaddan çıxartmasın, bizi həmişə xatırlasın, biz də onu həmişə yad eləyik. Sizin 11 saylı məktəbin direktoru kimdir? Lətafət müəllim. Bax, başda Lətafət müəllim və sənin ibtidai sinif müəllimin, bütün müəllimlər kollektivinə burdan nə deyərdiniz? Burdan demək istəyirəm ki, bütün müəllimlərə onlar həmişə öz işlərində yaxşı olub, yaxşı inşallah indən belə də yaxşı olarlar. Bütün müəllimlər mənim üçün çox əziyyət çəkib. İnşallah həmişə də belə yaxşı olsun. Sən də çalış ki, onların əziyyətini yerdə qoyma. Sən indi yəqin ki, arzuladığın hansısa peşə bir sənət mi var? Var. Hansı sənət peşədir? Mən neft akademiyasında işləyirəm, neft-qaz mühəndisliyim. Onu seçmişsiniz, yəni arzuladığım peşə sənə olub ki, mən böyüyüm, inşallah hansısa ali məktəbə qəbul olum və mühəndisliyə davam edeyim, işləyim. Və bunu nə badəl elədi ki, sizə mühəndisliyə belə deyək də istəyirsiniz? Özüm maraqlandım, işləyim. Məktəbdən indi hal-hazırda gördüyümüz kimi uğurların, nailiyyətlərin var, digər idman üzrə ya nəsə varındır, düzdürmü? Sən deyə bilərsənmi, onlar hal-hazırda 6 dənə, 7 dənə hətlə, düzdürmü? 3 medalın var, 7 dənə də fəxr fərman, diplom, sertifikat, təşəkkürnamə. Bunları kim tərəfindən, necə əldə eləmsən? Bunun 4-ü idmandandır, sonra biri... imtahandan almışam. Yüksək nəticə imtahandan almışam. Sonra Adra məktəbindən almışam. O da imtahana görə, ingilis dili üzrə. Sonra biri də şeydən. Bilir, o haradasa fəal iştirak etdiyinə görə Fəxri Fərmanla, sertifikatla nəzə təltif olunmuşam. Və belə də, indi hal-hazırda bildiyimiz kimi məktəb yoxdur, səbəbləri vardır yəqin ki. Hansı ki, məktəb vaxtı məktəbə gedirdin, yaxına gəlirdin evə, törəni, çayını yiyib, dərslərini edirdin. Hansı ki, asuda vaxtların olurdu, boş vaxtların olurdu. Bu boş vaxtlarında nə işlə məşğul olurdu? İdmanla məşğul olurdum və dərslərimi edirdim. Başqa atana, anana evdə nəsə kömək eləmirdin? Eləyirdim. Və sənin hobbin, sevgin, marağın nəyədir? İdman. Həyatda özünə ideal seçmişsən sən? Babam. Bax, necə deyim, məhz baba, ata, əmi, dayı, ana, nə bilim, bunlar var şükür Allah hal-hazırda. Və məhz babanı seçməkdə məqsədin nədir? Bizi uşaqlıqdan hərriyən babamız olub, məktəbədə qoyan, oxumağımı istəyən ən çox babam olub, hərriyən. Başa düşdüm. Demək, biz sizə təşəkkürümüzü bildiririk. Öz redaksiyamız adından, Çağdaş Təhsil Redaksiyası adından, başda Vüsal müəllim olmaqla, Tərlan xanım olmaqla sizlərə öz minnətdarlığımızı bildiririk. Valideynlərinə, atana, anana, bütün qohumlarına. Bir daha minnətdarlığımızı bildirir ki, sizin kimi belə deyək, qabaqcıl, nümunəvi, tərbiyəli bir evlad yetişdirilib. Arzu edirik, ən yüksək adlara layiq olasınız. Sağ olun. Və siz bizim Çağdaş Təhsil Redaksiyasına nə tövsiyə edərdiniz, nə deyərdiniz? Mən demək istəyirəm ki, siz bu işinizi axıra qədər davam elətdirəsiniz. Oxuyan uşaqları həvəsə gətirib oxutmağınız uşaqları çox yaxşıdır. İnşallah da davam eləyərsiniz bu işi. Biz bir müddət bundan qabaq, yəni sizi jurnala vermişik, indi də hal-hazırda Çağdaş Təhsilin Fəxri Fərmanı ilə sizi təltif elədik. Bizdən razı qaldınız mı? Sağ olun, minnətdarım. Çox sağ olun.
qədər. Salam. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Ağcabədi rayonunun qabaqcıl və nümunəvi şagirdi Babayev Şaban Böyükkişoğlu ilin yaxşı şagirdi Fəxri Fərmanı ilə təltif olunur. Təbrik edirik, uğurların daha da bol olsun inşallah. Arzu edirik, ən yüksək adlara layiq olasınız. Çox sağ olun. Buyurun. Salam qardaş. Salam. Biz sizi tanıyırıq, gəldik qapınızı döydük, atan bizi xoş qarşıladı, çox sağ olsun, minnətdarlığımızı bildiririk. Biz istəyirik ki, biz sizi tanıdığımız kimi bizim YouTube kanalının izləyiciləri, Facebook, Instagram, sosial şəbəkələrin izləyiciləri də sizi genişdən, dərindən tanısın. Buyurun, özünüz haqqında məlumat verin. Mən Babayev Şaban, Böyükkişoğlu. Ağcabədi rayonunun Aran kənd adına bir sayılı tam orta məktəbin 11-ci sinif şagirdiyəm. Aha. Qardaş, sənə mən suallar verəcəm indi. Sənin belə deyək, yadına gəlir. Bizim əməkdaşlarımız olun məktəbdə hansı ki orada istedadlı əlaçı şagirdlər seçilib. Onlardan da biri siz olmusunuz. Və bilirsiniz ki, hər bir şagird seçilmir. Burada bacarıqlı əlaçı şagirdlər seçilir. Və hansı ki, o seçilməyən şagirdlərə burada kamera önündə nə deyir, nə tövsiyə, nə məsləhət verərdiniz? Mən ilk öncə nə ki seçilməyən bütün gənclərə və şagirdlərə deməyim odur ki, əsas ən mühüm vəzifələrdən biri təhsildir. Nə qədər ki, biz təhsillə irəli geçsək, yəni bizim parlaq gələcəyimiz olacaq. Əgər hər bir gəncin arzusudur ki, onun gələcəyi parlaq təhsillə parlaması və onun valideynləri, bütün qohum əqrəbəsi onunla fəxr etməyini mən hər bir şagirdə, hər bir tələbəyə arzu edirəm. Çox sağ ol. Qaqa, sənin belə deyək, ən çox sevdiyin dərs hansılardır? Mən ən çox sevdiyim dərs riyaziyyat fəni olur. Riyaziyyat fəni üzrə mən daha da geniş elmlər əldə etmək üçün çalışmışam. Ona baxmayaraq, digər elmlərdə də təkrar, bildiyiniz kimi bir söz var, təkrar biliyin anasıdır. Nə qədər ki, biz dərslərimizi təkrar edirik, bir o qədər bizə daha da dərin biliklər anlayışı əldə edirik. Mən riyaziyyatla önəmli digər Azərbaycan dil fənin və digər fənləri, hətta təhsil prosesində bildiyiniz kimi ölkənin əsas tətbiq edən iqtisadiyyat bölməsidir. İqtisadiyyat fənləri də mən mühüm üstünlük verirəm və məşğul olunam. Çox sağ ol. Və hansı müəllimləri çox sevirsən? Mən buradan mənim ən dəyərli və məni riyaziyyat elmi üzrə daha da biliklər qazandıran Yaşar müəllimə böyük təşəkkürümü və minnətdarımı bildirirəm. Sağ olsun. Muxtar müəllimə təşəkkür edirəm. Tarix müəllimi olan Qəhrəman müəllimə təşəkkür edirəm. Yəni və digər müəllimlərimə də, mənim əziyyət çəkən bütün müəllimlərimə təşəkkür edirəm. Sağ olsun. Birinci növbədə belə deyək, sizin məktəb rəhbərliyinizinə və sizi birinci sinifdən belə deyək ki, ruçka tutmağa öyrədən müəllimlərə biz öz təşəkkürümüzü bildiririk ki, belə bir şagirdlər yetişdirib. Hal-hazırda, indiki vaxtda da inşallah oxuyursunuz, Allahın köməliyində oxuyarsınız. Siz birinci məktəb rəhbərinə və sizin birinci sinif müəlliminizə buradan nə arzulayardınız və bütün müəllimlərə? Mən buradan birinci, ilk öncə başda mənim sinif rəhbərim. Çünki o bir ana qayğısı, bir ana kimi əziyyət çəkir. Ona böyük təşəkkürümü və minnətdarımı bildirəm ki, mənə yazı yazmağı, öz ana dilimi mənimsəməyi öyrətdi. Və digər başda mənim məktəb rəhbərliyim olmaqla bütün müəllim kollektivimə təşəkkürümü və minnətdarımı bildirəm. Çox sağ ol. Və ondan əlavədə atama, anama böyük təşəkkürümü və minnətdarımı bildirəm ki, mənim üzərimdə çox əziyyət çəkib və hər bir əziyyətə qatlanaraq mənim oxumağımı daha da digər sahələrdən üstün bilib bütün əziyyətlərə qatlandığına görə onlara təşəkkürümü və minnətdarımı bildirəm. Çox sağ olun. Biz də sizin arzuya qoşularaq sizin valideynlərə uzun ömür, can sağlığı arzulayırıq ki, belə bir evlad yetişdirib, boya başa çatdırıb. Şaban, sənin arzuladığın peşə və sənət varmı? Mənim arzuladığım peşə əsasən mənim marağım iqtisadiyyat sahəsindədir. Ona görə də gələcəkdə bir maliyyə işçisi kimi özümü görməyə layiq bilirəm.
Allah arzuna çatdırsın. Çox sağ olun. Bir sual verək. İndi hal-hazırda bildiyimiz kimi məktəb yoxdur və bir neçə müddət bundan qabaq məktəbə gedib gəlmirsən, düzdürmü? Və məktəbdən gəlirsən, dərslərini edirsən, boş vaxtların, asudə vaxtların olur. Həmin vaxtlarda nə işlə məşğul olursan? Həmin vaxtlarda mən onlayn riyaziyyat elmləri, yəni bildiyiniz kimi ali riyaziyyat 11-ci təhsil sistemində keçirilmir. Ali riyaziyyatın bütün çətin elmi dərəcələrinə məşğul olurum. Yəni oradan elmlər alıram. Sənin hobbin, yəni marağın, sevgin nəyədir? Mənim marağım ancaq bəzən musiqi dinləməkdə olur. Ən ilk öncə mən kitaba üstünlük verirəm. Yəni boş vaxtlarda kitabla. Nə kitabına? Mən ancaq tarix kitabını oxuyuram. Tarix bir də digər nağıl kitabları olur ki, maraqlı baxdıcaq. Hər bir məktəblinin digər kiminsə həyatda özünə seçdiyi ideal olur. Yəqin ki, bilirsən, ideal nədir. Bəs siz həyatda özünüzə ideal olaraq kimi seçmisiniz? Mən ideal olaraq həyatda ən yüksək, yəni yöntəmli, yüksək vəzifəli də qazanmaq üçün öz idealımı, özüm üçün hələ heç kimə şamil etməmişəm və özüm İnşallah. Üçün yəni Olur. özüm tutduğum Allah mənə qismət etdiyi yolu, yəni həmin dərəcəyə özüm çıxmağa qərarlıymışam. Heç kimi özüm üçün nümunə göstərməmişəm. Çox sağ ol. Demək, biz Çağdaş Təhsil redaksiyamız adından sizlərə, ailə üzvlərinə uzun ömür, can sağlığı arzulayırıq. Başda Vüsal müəllim, Tərlan xanım olmaqla sizə uzun ömür, bir daha can sağlığı. Çox sağ olun. İşlərinizdə müvəffəqiyyətlər arzulayırıq, ən yüksək hədəflərə layiq olasınız. Atanın, ananın, bütün qohum-əqrəbənin başını uca tutasan. Və biz sizə bütün arzularımızı elədik. İnşallah mən elə bilirəm ki, deyilən belə deyək, sözlərin hər birini yerinə yetirəsiniz və sizin Şaban, bizim redaksiyaya qarşı arzunuz, mən, diləyiniz nədir? Mən də sizin Çağdaş Təhsil rəhbərliyinizə başda Vüsal müəllim olmaqla, Tərana xanım olmaqla onlarla minnətdarımı bildirəm ki, bizim kimi savadlı, istedadlı gəncləri üzə çıxardıb onların təhsildə daha da inkişaflı, daha da uğurlu addımlar atmağında kömək edirsiniz. Bir daha sizin kollektivinizə minnətdaram. Çox sağ olun, Allah köməyiniz olsun. Atanız da çox sağ olsun. Yəni çox bir indi deyil, bir müddət bundan qabaq da gəlmişdik. Çox sağ olsun, yaxşı qarşıladı. İndi həmənkindən də yaxşı. İnanıram ki, atanın, ananın əziyyətini yerdə qoymazsan. Çox sağ olun, minnətdarıq. Allah arzuna çatdırsın. Çox sağ olun, minnətdarıq. Amin. Şükür edirəm.